YouTube kanalımıza abone olun. Bakıda ve Abşeron yarımadasında noyabrın 24-ü günün ikinci yarısından 25-i gündüzədə şimal-qərb küləyinin 15-20 ms ara 1-23-25 ms yarımadanın bəzi yerlərində ara 1-28 ms tək güclənəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən yeni Avaz-Kama verilən məlumata əsasən havanın temperaturu ötən günlərlə müqayisədə 5-7 dərəcə inəcək. Noyabrın 25-i Azərbaycanın rayonlarında şimal-qərb-qərb rayonlarından başlayaraq 27-yə dək bəzi rayonlarda ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. 24-ü axşamdan 25-i gündüzə dək qərb küləyinin ara bir 15-20 ms, bəzi yerlərdə ara bir 23-28 ms tək güclənəcəyi gözlənilir. Havanın temperaturu ötən günlərlə müqayisədə 5-10 dərəcə aşağı inəcək. Çaylarda sululuğun artacağı ehtimalı var.